Boşördü hörmətli həmvətənlərimi. Bugünkü verilişimizi də başlayıq. İran rejiminin kanibalizmindən söhbət edəcəyik. Quru xanım əsas buradan işlədiyik. Amma ki, günləri nəhayət ki, İran rejiminin bu yaratdığı senaryo və rəisi ya öldü, ya öldürəndən sonra tez əl-ayağın cəmlədi İran rejimi və hakimiyyət və Beyt-Bilad Təqi çalışdı ki, yenidən bir tərbidi quva eləsin, yenidən bir tədad insanı Şurayın Cəhbanda təhli səlahiyyət verdi və səlahiyyətlərini qəbul edəndən sonra gətirdi. Münazirələr də deyəndə bir nümayişlər ortaya qoydu və bir günləri sandıq başına gedənlər, getməyənlər olacaq və təbiətən sabah yox rücum və ehtimalən sabaha da bəllənəcək ki, nələr baş verdi. Amma ki, maraqlıdır ki, Amerikada da prezident seçkiləri var və orada da son deyərlər ki, danışıqları da izlədik. Biden ilə Trump'ın münazirələri var idi. O da maraqlıdır. O yüzden Bülnar Furuq hanımdan elə Amerikadan başlayaq ki, münazirədə Joe Biden ilə Trump'ın münazirələrində nələr baş verdi. Orada olan əhvalat, hal-həval necədir ki, gələk edəcək. İran rejiminin bu seçki şovundan söhbət edəcəyik və təbiətən kanibalizmdən söhbət eləyəndə təbiətən bir cin hası ya bir belə bir loğat ki, təbiətən siyasətdə də ayaq açıbdır və söhbət gedir ondan ki, İran rejimi nəyə gəstəriyor İran rejiminin kanibalizmindən söhbət eləyəndə. Hoş gördük Quru xanım, buyurun mikrofon sizdə, salam deyəcəyik. Salam deyirəm sizə, Mahmud bəy, efir otağına və əziz həmvətənlərimizə. Bəli, mən dəvaq istəyirdik ki, bu İranın vəziyyətinə danışaq. Bəli, bu münazirə ki, Amerikada da getdi iki dənə kandidanın arasında. Bu da maraqlı idi. Çünki dəvaq Joe Biden göstərdi ki, nə qədər bu ofis məsələsi, yəni bu prezident olmaq, bu dövrəsi bunun səlamətinin üstündə nə qədər təsir bıraxıb. Bunun zehinsal və hətta cismi də çox zəifləşib və rəsmən eləyə bilmir, davamlı qabağa aparır bu ofisi. Baxın, səsi çox zəif idi və illəti deyirlər, bu ola bilər ki, bunu bir həftədir, şəhət ondan da artıq ki, bunu şey eləyirlər, trening eləyirlər, təmrin verirlər ki, bu nə cür bəhs eləsin, nə cür çıxış eləsin və ona görə səsinin üstündə bu da təsir bıraxıb. İstəyirdilər ki, bu bir qabili qəbul vəziyyətdə çıxış eləsin Trumpın qabağında. Və dərbağ nə deyirlər, alın açıq çıxsın o münazirədən. İki dəqiqə o qədər sürətlə danışdı ki, şəhət heç kəs edə bilmirdi bunu təqib edə, bunun danışmağı nəmlənin üstündədir. Vəli sonra sürət gəldi aşağı və mozu dərbağ inflasiya idi, təvərrüm ki, çox Amerikalı insanlar ona çox nigərandılar iqtisadi vəziyyətə. Və bu Biden də var, rəsmən nə deyirlər, başı-boş danışmağa düşdü. Yəni, əsən sözün ipi əlindən çıxdı. Və bəzi, hətta CNN dedi ki, bu çox painful vəziyyətdir. Yəni, acı verir adama, o adam ki, onu baxır və ağrı verir, acı verir. Hər halda eləyə bilmədi ki, güvən verici ola tamaşaçılərə. Yəni, deyək ki, mən bir qudrətmən şəxsiyyətəm, mən eləyə bilərəm ki, iqtisadi düzəldəm. Trump tipli məmul çox belə agresiv bəhs edirdi və nə deyərlər, vergini indirmişdi öz prezident dövrəsində 2017-də. Onun üstündə danışdı və dedi, bu vergiləri indirmək. Dər vaqə elə bil ki, biz serum vəsl elədik bir mərizə, yəni, yəni düz və su verdik mərizə, belə vəziyyət özündən təsvir elədi. Halin ki, siz bilirsiniz, vəxti vergini indirirsiniz, yəni umumən budur ki, o fəqir əxşar, o fəqir adamlar, onların vəzi daha pis əlir.
Və sonra dedi ki, Biden də bunun qabağında yaxşı danışdı. Dedi ki, biz mənim qəsdim var ki, bu ikinci seri əgər mən çıxam, vergiləri çoxaldam, amma milyarder adamlar, onlar ki, dolar milyarder idilər. Vəli sonra bunu tez dəyişdi və qayıtdı, dedi ki, onlar ki, minlər milyarder idilər. Və bu, yəni, məlum idi ki, yanlış yapır, çünki milyarderlər dəvaqə gələ vergiləri çoxala. Hər halda və sonra elə bil ki, döndü qaldı əslən. Elə bilmirdi ki, sözləri idama verə bilmirdi ki, nə deyəcək və elə bil, yəni ki, unutmuşdu söylən sözlərin. Hər halda və mütəssifanə qayıtdı, dedi ki, o çox belə, çox yaxşı reform ki, Obama dövrəsindən başlamışdı və Biden də onu davamlı qabağa aparmışdı. Medicare deyirlər ona, yəni bizim Azərbaycan dildə olur pulsuz təbib siqortası, yəni bimə, yəni behdaşt və dərman biməsi. Yəni bimə dərman. Bəli. Onu qayıtdı, dedi ki, biz onu pozduq, biz onu qurtulduq və halin ki, və Trump da gülə-gülə ki, güdürdü də vaqə, bu bir səhv yapa, bu bir yanlış şey deyə. Bıçağı də vaqə sonuna can soxdu bunun böyrünə və qayıtdı, dedi ki, bəli, siz onu vaqən də beynlən apardınız, pozduz. Halin ki, bunun qəsdi buydu ki, bu vergisini ki, istəyir artırda, onu vəsl eləyə bu məsələyə, bu bimeyə behdaşt dərmana dər vaqə, pulsuz təbib siqortasına və deyək ki, biz istəyirik onu qutaraq, onu daha yaxşılaşaq, dərnəti yaxşılaşdıraq və ona görə biz məcburuq ki, bu dolar milyarderlərdən daha vergi alaq, maliyyat alaq. Bəli, bunu pis dedi və o da ki, xob, bir-biri sözləncür şəxsiyyətdir, əlbəhər bunu tutdu və bunu çox incitdi orada. Hər halda Biden yaxşı zahir olmadı, tutarsız deyirlər, qeyri-münsəcim cavablar verirdi. Hətta bu abort hüquqi ki, qadınlara Amerikada bəzi eyalətlər təzmin ediblər və Trump bunun əleyhinə durdu və bir çox sağ qol, məsələ qazi qoydu iş başına ki, o bu abort haqqı, yəni bilirsiniz, sıxtıcənin haqqı çox qadınlardan bunlar aldılar və hər eyalət, bəzi eyalətlər ki, çox sağlar iş başında idilər, onlar bunu aldılar filan. Bundan da hətta Biden yəni qadın hüquqlarından eləyə bilmədi müdafiə eləyə və öz iqtisadi siyasəti ki, məsələn 25% istəyirdi bu yekə şirkətlərə, multinasional şirkətlərə, zatlara vergi eləyə alaqlardan. Bundan difa eləyə bilmədi və inki Ukrayna niyə siz savaşa giribsiniz ki, xob, bu həssas məsələdir, ona görə də cavab verə bilmədi. Xülasa, vəli Trump qat-qat nə deyərlər, kəskin dər vaqə zahir oldu. Yəni, çox belə qatə və inki eləyə bilir cavab verən və qeyri-münsəcim danışmır. Əlbəttə, çox tez-tez əlləşirdi ki, o suallardan ki, ondan olurdu qaça, bunun şivəsidir usulən. Vəli özünə də çox medallar verdi ki, mən ən uğurlu prezidentəm Amerikanın tarixində və mənim iqtisadi siyasətlərim ən yaxşıdır yenə Amerikanın tarixində. Və sonra da bilirsiniz də, bunlar yəni usulən bu aşırıcı sağ qüvvələrin siyasəti nədir? Nəhayətdə budur ki, bir günahkar, bir nəfəri tapalar, bir qeşri tapalar, bir məsələni tapalar və günahları salalar onların boynuna. Bu da qəti dedi ki, bəli, bu mühacirlər ki, şeylərdən, sərhədlərdən keçirlər, məsələn, Meksikilər, bilmirəm, Latin Amerikalılar belə, bunlar bir iş görüblər ki, işsizlik gəlib Amerikada. Və qərədərlər işlərini tuzurlar bunlara. Yəni, baxırız, bu etnik məsələsi ya rəng məsələsi, yəni bunu burada bu Cumhur İslamı Təkin Nəcuri bu şeylədi, bundan istifadə elədi. Yəni, qəti dedi ki, biz qərədərlər əgər istəyirlər ki, biz, məsələ, bunların işləri yerində ola, bunlar işlərini əldən verməyələr, mənə rəy versinlər, mənə səs versinlər, tamən qoymayıb Meksikilər və Latin Amerikalılar
sərhədlərdən keçərlər. Bilirsiniz, bir dənə duvar düzəldib, çox qiymət də, həzinə də ona qoyub. Hər halda bu məsələ göstərdi ki, çox vəziyyət demokratlara, çox-çox vəziyyət pisti, təhlükəlidir. Və təqribən 50 nəfər onlardan, kongresmenlərdən ya demokrat bizə nəmayəndələri yığışıblar, danışıblar və qərar qoyublar ki, gedələr Bidenin yanına və ondan istəyərlər ki, çəkə kənara, deyək ki, mən prezident deyirəm. Ta bir ayrı alternativ seçələr, bir ayrı adam gələr iş başına və o cavan kadrlar ki, var Demokrat Partiyasında, onlara çağırış veriblər ki, siz gəlir, aktiv olur, bizlə iştirak ediniz bu prosesin içində. Qoyuz ki, bir cavan və bir adam gələ ki, eləyə bilə hədəqəl Trump'ın qabağında bir üç kələmə vazih və münsəcim söz danışar. Hələ feylən ki, bebelədi və bəlli deyək ki, bu 9 həftənin içində nə ittifaqlar düşəcək. Vəli, cəlib idi mənə ki, Trump görürsünüz bu məsələyə şeyi tutdu əlinə, yəni etnik məsələsi və inki Meksikilər düşmandılar qərədərilərə və biz qərəfəs olar bizə rəy versinlər, vəli bilmədən, bilmirəm, vergidən filanla danışmır. Və bu da var ki, Amerikada indi tamam milyarderlər yığışıblar Trump'ın başına. Mən bir yerdə oxuyurdum ki, bu bir yerdə oturur, bir klubda, bir yerdəki istiqazayə 300 min, yəni 300 min dolar bunlar gərək buna pul verələr, ta onun mizinin yanında, masanın yanında oturalar. Yəni, bir belə həzinə aparırsan, özü fəqət bundan görsədəsən bir nəmayışda, bir qonaqlıqda ya bir yerdə hər halda. Və istəyirlər bu gələ, çünki bu mesela, vergilər, bu maliyyatlar zat gələ azala onların nəzərində. Çox-çox iqtisad məsələsi Amerikada çox mühəm bir şeydir. Və görürsünüz ki, məsələn, əgər oradan nəqb vuraq İrana, görürsünüz ki, İranda belə bəhs olunmur iqtisad. Yəni, bir dəfə biz danışdıq ki, state və and government-in fərqi nəminədir. Baxız, burada ələn, əgər bir dənə government dəyişir, yəni hükumət dəyişir Amerikada, siyasət iqtisad, yəni iqtisadi siyasət usulən dəyişir. Şayət, Ukraynda bunların siyasəti dəyişə. Bilmirəm, bəlkə, məsələn, Meksikilərə görə, mühacirlərə görə siyasət dəyişilir. Amma İranda siz baxın, iqtisada bir kəs əl bura bilmir, vaqəən kəlan şəkildə məncurumdir. Yəni, sədəqə vermək, inki hakimiyyət bu qoli, biraz sədəqəni çoxaldır, o biri qoli biraz bazar, azad, azar bazadır, şeyləyir, təqviyyət edilir, məncurum deyil. Yəni, kəlan şəkildə sən hardan vergi gələcək, kimdən maliyyat alacaqsan, haralarda xəşləyəcəksən. Bunlar tamam bir ən önəmli məsələdir ki, İranda görürsünüz, ona əslən bir kəs toxunmur. Çün o yekə dərvaq nəhad ya institusiya ki, siz gələk onu vergiləşdirəsiniz ya onunla maliyyat alasınız, nəhad rəhbəridir, beyti rəhbəridir və onun tamam o nəhadlar, o institusiyalar ki, Xamenein tərəfindədirlər və onun əlinin altında işləyirlər. Və o dörd dənə vizarətxana ki, tamam nəftdi, bilmirəm, ittilaatdi, xaricə umurlarıdır və o birisi nəmin edir, bilmir, adıma gəlmir, vəli 4 dənə dərvaqə bunlar vizarət. Bəli, vizarət-i irşaddir, maarifdir. Bəli, vizarət-i irşad və maarif, bunlar hamısı. İttilaatdir, vizarət-i ittilaatdir, vizarət-i nəftdir, vizarət-i umur xaricədir. Hətta qədər bunların bu 4 dənə vizarət. Və nəft. Və neft. Bəli, neft üçün təbiətən Xamenein özünün hər zaman adamları var orada. Baxız, görürsünüz ki, mən 5-6 vizarəxanada müstəqil əli vardı. Əli vardı. Yəni, siz əsən government, hükumət dərvaqə bir hətta o həddi əqəl şeylər, azadlıq yoxdur hükumətin əlində. Yəni, hər hükumət ki, istəyir gələ, xatəmi istəyir, ola bilmirəm. Ruhani istəyir ola, Əhməd Nijad istəyir ola, ya bu birisi ki, ələn istəyir gələ. Bu görsədir ki, Amerikanın sistemi hər nə qədər də biz tənqid edirik ki, tənqid pəzirdir, çox vəziyyət pisdir. O mənzurum milyarderlər nə qədər azaddırlar, nə qədər rahat dolanırlar və nə qədər indi rahat gedirlər.
o tarafa kesdiği onların dergisini der bana maliyatın azaldı. Ama görürsünüz fark var. Yani government orada vakti değişir, vagan bir siyaset değişir. Vali burada government değişir, vali hiç tesir bırakmıyor. Çünkü state yani o devlet, devlet meselesi hallolunmuyor. Yani ki sen o asli sahtarlar, strukturlar, onlar değişebilmir. Halen ki Amerika'da her halde iktisadi sen biraz değişebilirsen, bazı şeyler var ki vagan ala para bilersen, onları değişesen. Çünkü merdum senden mesela himayet edip, ses verip. Vali İran'da böyle şey mümkün değil. Herhalde eğer İran'a gaydak bu mesela prezident seçimleri gördünüz ki ben iki tane şeyim var, ne diyorlar, nâgli oğlum var Hamine'den. Biri budur ki deyir meydana girmek, eğer merdum bu meydana gireler yani seçimlere. Bunun manası budur ki İslam Republikası vaqaən bir cumhuridir, bir yani republikdir və o yüzden əgər ki mərdum girələr meydana bizim şey düşmanlarımızın dili şey olar da İsrail deyə bilməzlər bizi günahkar göstərir. Və deyir ki hər seçimdə əgər ki iştirak az olub bizim düşmanlarımız bizi günahlandırıplar. Deyiblər ki, sizin günahınız var, sizin suçsuz var, siz pis iş görübsünüz, mesela məşruiyyətsiz yox deyib. Bənabərin deyir ki, pəs iştirak ediyoruz, bizə məşruiyyət veririz, ta biz eləyə bilək ki, beynəlmiləl ya beynəlxalq mesela sahəsində biz özümüzü sizin reprezentiniz görsədək, nəmayəndiniz görsədək. Və sonra bir ikisi, bir, o biri nəqli qol ki, bir dənə şey, faili sotidir və əlbəttə təsviri, təzə viral olub və çox qədimidir əlbəttə. Görsədir Xamenei ki, danışığında deyir, mən şeyə, Xatəmiyə və Musəvi Xoyniyə və başqa adamlara ki, o zaman bəstələr soludular, sol qüvvəsidirlər, yəni İslami soldar. Mənim yanıma gəldilər o illərdə ki, İmam təzə ölmüşdü, yəni Xomeyni təzə ölmüşdü. Onlar mənə dedilər ki, bu sağ qol ki, bəstələr Haşimi Rəfsəncani idi və istirdi azad bazarı çox gücləndirə və bəstələr dövlət əmvallının hamısının xüsusiyyədir falan. O çox güclənib və deyir ki, rəhbəri bizim ki, bizimdir. Sonra bu deyir ki, Xomeyni deyir ki, mən Xatəmiyə dedim ki, əgər ki, İranda sol qüvvə, sol mesela qol olmasaydı ölkədə, mən onu özüm yaradardım. Ta bu iki cəryan bir-biri ilə dərbağa savaşsınlar və bir mütəadil ya muqtədil vəziyyət yarana. Baxırsınız, burada çox mühimdir. Yəni, əvvələn siz meydana çıxırız, mənə rəy veririz, mənə səs veririz, ta mən məşruiyyət tapım. Ta dərbağa gedim ayrı meydanlarda o işi ki istəyirəm görəm Suriyədə, İraqda, bilmirəm Yəməndə, nə bilim Filistində, Lübnanda, Afrikada, Latin Amerikada, hər yerdə. Yəni, vəxti siz səs verirsiniz mənə, məşruiyyət qazanıram və elə bilirəm beynəlxalq səhnəsində mən dərbağa o cəng siyasətin, o müharibə siyasətin ki niruay niyabəti deyirlər, onların əliyle mən bu savaşı qabağa aparım. Və sonra da deyir ki, hətta içəridə də mənim ehtiyacım var ki, qüvvələr mütfaqı, fərqli qüvvələr gələ meydana, ta belə dərbağa görsənə ki, quya burada bir cür pluralizm var, quya burada fərqli qüvvələr eləyə bilirlər bir-biriyle savaşsınlar, bir-biriyle rəqabətə girsinlər və yenə bu mənə məşruiyyət qazanacaq. Çünki dər vaqə demokratik ölkəyə nəminə, demokratik toplumiyə nəminə. Yəni, sən orada fərqli qüvvələr vardırlar, bir-biri ilə savaşırlar. Savaş mənzurum budur ki, bir-biri ilə rəqabətə girirlər, bir-birin bərnamələrin, proqramların rədd edirlər, inkar edirlər, öz proqramlarının qabağa qoyurlar və mərdumdan səs alırlar, rəy alırlar. Burada da bu istəyir dəvaqə bu cür məşruiyyət ala üzünə. Yəni, iki səhnədə əgər millət gələn meydana və o qüvvələr ki, bunun iki dənə qolu var, biri o bi istilah aşırıcı sağ qollardılar, biri o bi istilah İslami sollar ki, bi istilah deyirdilər,
ki biraz merduma yetişah, bilmirəm sirveti xüsusi eləyəm, yax belə şeylər. Görürsünüz ki, bu ikisindən də dərvaqə bəhrə aparır. Əgər yadınızda qalsa, biz bir dəfə Türkiyənin üstündə danışırdı. Onun tarixini belə çox müxtəsər mürur elədik. Orada dedik ki, Atatürk qudrətə yetişəndən sonra özü icazə verdi, əslən. Özü yəni təmayülünü ibraz elədi, özü razı idi ki, bir ayrı partiya, hezb onun qabağında yarana. Və bu hezb ittifaqa müntəqid idi Atatürkə. Yəni, deyirdi, sən otoritersən, bilmirəm, mesela işçilərin hüququndan çox difa müdafə edirdilər və belə şeylər. Bəli, baxız, əgər əl-an siz baxarsınız Türkiyə, bu demokratik şeylərdə var, səncəs demokrasi filan. Görürsünüz ki, Türkiyədən, Türkiyəyə 10 nümrədən 5 ya 6 verirlər həməşə. İrana 1-2 verirlər, 1 verirlər həməşə. Məsələn, Fransiyaya 7 verirlər, hərdən 8 verirlər. Görürsünüz ki, pəs Türkiyə yaxşı məqamı var və illəti budur ki, bu yalan dərdi bu hərəkət ki, Atatürk gördü. Yəni ki, bir ayrı hezb yarana bunun qabağında mövzə tutar. Təsənnüyü bir müxalifətin yaratmağından söhbət getmirdi. Yəni, dəqiqən. Və inki işçilərdən dufa eləyə filan, ya inki bunu tənqid eləyə, bunlar hamısı vaqiyyət idi. İndi görürsünüz ki, o parlamanda hər nəqqədə də biz Türkiyə bizə tənqid eləyək. Görürsünüz, Komünist Partiyası oturub, bilmirəm, Millikçi Partiyası oturub, İslamçı Partiyası oturub, Kürt Partiyası oturub. Yəni, belə şey yarada bilib. Bəli, İranda belə şey yarana bilməz. Çün bu government və state vaqəən bu, yəni government yeyilir state-in tərəfindən. Yəni, onun nəmayəndəsidir. Eləyə bilməz əsən ondan qıraqda, ondan kənarda çox belə kəsirli söz deyə. Məsələ budur ki, Cumhur İslamının, əgər qədər bizim unvanımıza ya başlığımıza, kanibalizm biz danışdıq, etfaqan məsələ budur. Yəni, İslam Cumhuriyyəti ya İran Cumhuriyyəti, İran desa İslam Cumhuriyyəti, bu bir xisləti var. O üstə o iki dənə şeyi, məsələ nəqli qoli, biz biraz əgər dərin baxaq, görərik ki, bu kanibalisti haləti var. Kanibalist məmulən məsələ, bizim dillərdə tərcümə olur adam yemək. Amma adam yemək fəqət deyil. Əvvəlin ki, Avropalılar bunu işlətdilər Afrikalılara görə, çox istəyirdilər, onları təhqir etdilər, deyirdilər, bunlar adam yiyəndilər. Halin ki, məsələ, bu sabit olub ki, belə şey yoxmuş vaqən. Bu, məsələ, istəymari mentalitetən neşət tapır. Hər halda, bu, vəli məsələ budur ki, dərvaqə kanibalizm budur ki, bir dənə şirkət, bir dənə müəssisə elə güclüdür ki, eləyə bilir ki, məsələ, bir ayrı şirkətdən, bir ayrı müəssisədən çox onun əsas unsurların, əsas həyatı unsurların dərvaqə yiyə, yəni özününki eləyə və o müəssisə ya o şirkəti məhrum eləyə inkişafdan, məhrum eləyə ki, eləyə bilər öz ayağının üstündə dura. Yəni o məcbur də həməsə asılı qala bu birdən, ya əsən ölə, məhv ola. Və məsələ budur ki, baş tolitdən qalır. Baş tolit, bilmirəm, biz deyirik reproduktiv day. Yəni ki, elə bilmir, özün çoxalda, özün təksir eləyə və öz ayağının üstündə dura, otonom deyir bu halə. Və bir şeydə də var, yəni astrolojida da var. Yəni deyirlər ki, gödə bir cisim, bir şey, eləyəm səyyarə, bilmirəm, sitarə, bu eləyə bilər ki, obri səyyarəni, obri sitarəni yenə dedim, uta. Yəni, onu məhv eləyə öz içində. Bu olur, yəni o biri səyyarə ya sitarə çəkim, nə deyirlər, çəkim qudrəti o qədər çoxdur, cazibəsi o qədər çoxdur ki, eləyə bilir onu yiyə. Bu kanibalisti rəftar dərvaqə Cumhur İslamda da var. Siz bu kanibalizmi, məsələn, eləyə bilərsiniz, təmsil edəyəsiniz. Mən bəzi məsələ şeylərim var, misallarım var. Bilmirəm ki, siz də istəyirsiniz bu məsələ mübahisədə müşarikət eləyəsiniz ya yox, vəli əgər istəmişsiniz, buyurun, eşitləyiniz, qorxun. Bəli?
Buyurun, eşiliyor. Sizden Bence. eşiliyor. Bakın mesela burada ki bu hakimiyet biz mesela bunun üstünde danışırız deyirik ki daxili istismar falan. Belli bir ayrı bir silah. Mesela unvan da bunu eləyə bilərik deyək ki bu kanibalistdir. Yani her etrafında var yeyir. Belki özün reproduce ediyor. Yani özün bastoli ediyor. Mesela bizim ekosistemimizi yeyip bu. Urmi Gölü'nü yeyip meşelerimizi yeyir. Mesela süngün mədənlərin dəvağı bu yeyir. Bizim zehinsal və iş qüvvələrimizi illər boyu mərkəzi yeyib. Yəni 100 ildir ondan da şayət çox ki bizim elitimizi yeyib. Məsələn bu deyil ki biz deyək bir niyyət varmış bunun dalında falan. Mən belə görmürəm valla məsələni. Yani bir prosə görürəm bunu ki şayət 400 il, şayət 300 il bu davamlı qabağa gedib. Yani siz hakimiyyət əlinizdə, vəli mesela zehinsal qüvvələri veribsiz bir müşəxəs etnikə, bir müşəxəs elitə, həm Türk, həm Fars və bunlar müttəhid bu işi qabağa aparıblar. Hər halda indi belə olub, iş belə, bura yetişib ki, bizim zehinsal qüvvələrimizi bunlar kanibalist pekin yeyirlər. Bizim iş qüvvələrimizi yeyirlər, yəni gedir mərkəzə. Bizim hər şeyimiz gedir o mafiyayı İsfahan, mafiyayı Yəz, mafiyayı Kerman, mafiyayı bilmem Məşhəd ki danışırlar. Dəvə onlara yetişir. Yəni məsələn Doğrudan bir taraftan da kanibalizm öz cinsinden olanı yemeğe de yani değil. Yani bir iş yere yetişip başı öz çevresin yani eğer biz hakimiyetten söhbət ediyor ya government'ten söhbət ediyor bu başı özün yemeği. Bu hele 57 inqilabından sonra 60'lı yıllarda ruhaniyetten, o mollalardan, o mercerlerden başladı, Musevisinden başladı. Bu arada da bir haber okudum. Musevi'nin o Zehra Rehnever Yaşar Harekatı'nda lider olanlar da hapsedildiler, hapishanecilerdiler, evde tutuklu saklanırlar. Tutuklanırlar, söhbət buradadır ki, onlar da deyirlər, deyirlər ki, sandıq gətirək, onlar deyirlər, biz rəy verməyəcək. Yani bu son Ben. haberdir ki, bir saat yarımından qabaqsız. Onları da yiyin. Yani başlayı onlardan irtizal edənlərə görə ki, öndə hakimiyyət uzansın və fərq eləmir, öz karguzarlarının bəzən bəzən bir tezazda bu tələdən qaçsa ki, istəsə yeyilməyə, o da məsələn Musəvi kimi təsirdə oluyor. Yani elə bil, o əjdəhanın ağzından qaçıbdır ki, deyiyoruz, həmin o yiyə. Yani bir qatardan əgər bir söhbət eləsək ki, ya bir mucud üzündə də təşkil eləsək, irad hücumu, ya bir əjdahıya, ya bir əqrəbə, bu öz quyruğunu da yeyir, öz vücudundan da irtizaq edir ki, eləyə bilsin, həyatda qalsın. Belə bir təbir deyilmək olar ya nə qədər bu bir misdağdır, ya nə qədər eyniyyəti vardır günləri İranda. Əlbəttə bir balaca da mən bir tərif de ortaya qoydum. Buyurun. Bəli, deyirlər kendi kendisini yeyir, ya özü özün yeyir. Vaxtı ki bir hakimiyyət, bir dövlət, ki biz dövlətdən danışırıq, nə government'dən, nə hükümətdən. Biz o dövlətdən danışırıq ki, dərbağa əsli strukturlar, saxtarlar onların əlindədir. O vəzarətxanalar, iqtisad, xarici siyasət, bilmirəm. Her şey de asli şeyler. İnki ne cür memleketi dolandırırsa onların elindedir. Yavaş yavaş çün eləyə bilmir, müvəllid ola, eləyə bilmir ki bir müsbət nəqş oynaya, bir mütərəqqi nəqş oynaya. Yəni toplumu çox fəqirləşdirib, toplumu fəlakətə salıb, iflasa salıb, dər vaqə şeyi, hükuməti iflasa salıb, yəni qavirmənti. Və yavaş yavaş başlayıb o siz öz quyruğun dişləyir. Əqrəb deyir. Bir şey var. Bir də ilan ya əjdahanı biz təsvir eləyək. Siz düz deyirsiniz. Bu çox mərsumdur ki bir yerdə bu əgər bir şey tapdıya dər vaqə öz quyruğun dişləyir. Bu hələ əfsanədir, hər nədir. Bir təsvirdir ki çox bizim işimizə gəlir. Yəni alan da bu vəziyyətdə biz görürük ki bu belə yalvarır ki çıxız meydana, rəy veririz, mənə səs veririz. Biz bu məşruiyyətə ehtiyacımız var. Vaqən bunlar gedirdilər ki dər vaqə özlərini birləşdirsinlər. Yəni hakimiyyət onu özləri bir yek dəst olsun, yəni birləşdirsinlər. Və gördülər ki vaxtı ki bunlar o tərəfə gedirlər. İxtilaf öz içlərində çoxalır.
başlayırlar bir-birlərini vurmaq, bir-birlərini ifşa eləmək və bu ortada də vaqa hakimiyyət təhlükəyə düşür. Bu də odur ki, özü-özünü yeyir ya kendi kendisini yeyir. Bu başlayır öz quyruğunu dişləmək, öz quyruğunu yemək və indi ehtiyacı var ki, bir ayrı qüvvələr, bir başqa qüvvələr çıxalar meydana və buna xörək verələr, bunu təqziyə edələr. Və o qüvvələr ki, bu indiyəcən eləyə bilməmişdi, yiyə, məsələn, şeylərdilər, qeyri-fars millətlərdilər, qadınlardılar ki, eləyə bilmə, hətta işçilərdilər, alın, görürsünüz, çoxları elam elədilər ki, biz istəmirik və rəy verməyəcək, səs verməyəcək bu hakimiyyətə. Görürsünüz ki, məsələn, bir mührəni çıxardır meydana, pezəşkiyani, sonra deyir ki, sən nə fəqət Azərbaycanı təmsil edəcəksən, sən Kürdü də təmsil edəcəksən, Lori də təmsil edəcəksən, Bəluçi də, Ərəbi də gedir, məsələn, Lorranın yanında nə minə geyir, onların bir dənə sünnəti paltarın geyir. Bu, biz qeyri-fars millətlər qeyri-moderndilər, bunlar sünnətidirlər. Bunlar geri qalmışdılar. Hələ də məsələn o paltarı sən gələk əynivə soxasan da görsədəsən, lor, yəni bu paltar. Harin ki, lorlar biri sözdə nə qədər ölü veriblər şah zamanında, nə qədər ölü veriblər bu Cümhur İslamının əlinin altında. Mirzaxanlıq da qətil amiliyyətlər edən. Bəli, hamısı bunu qətil amiliyyət. Mənim dostum vardı, deyirdi ki, Rezaxan tənha iş ki bizə verirdi, buyurdu ki, ya müəllim olaq, ya nizami olaq. Bu iki dənə iş bizə verirlər. Müəllimlər də tamam şahnamə gərək oxuyurdular. Yəni, bu İrançılıq falan bunların zəhinlərinə gərək girər. Mənzurum budur ki, bu əqrəb, bu əcdaha, bu ilan ki, yavaş-yavaş başlamışdı öz quyruğunu yemək, istəyir təzə enerji ala, istəyir təzə qan ala, təzə ət özünə yığa. Və burada idi ki, bu ayı pezeşkiyanı göndərdi meydana və çox da əlkən danışır yazıq. Yəni, vaqən eləyə bilmədi bir, nəinki çoxun farsi dili pisdi, türki dili də elə o cür pisdi. Yəni, heç dili eləyə bilmir qəşəh danışa. Əgər sənin ana dilin digərə, onu ilə ağır qəşəh danışasın. Kullə məlumdir ki, bir soxənvər, bir natiq adam dəyər və usulən bəhsiz adı da yoxdur çox. Yəni, Be fermude, bu bolu farsla deyilə be fermude. Yəni, əmr olunub, mən gəlmişəm meydana. Hərnə ağa dedi. Hərnə ağa dedi. Və məsələ buydu ki, pəs əgər ki bu hakimiyyət gərək dağılmıya, bu həməşə gərək bir ayrı qüvvə, ayrı qan bədəninə yetişə və onları yiyə. Çırə üçün, dərvaqə illəti də budur ki, əgər bu ayrı başqa qüvvələrlə özün şey eləmiyə, fərbih eləmiyə, bu dağlar, yayın ki, imkanı var ki, bəzi qüvvələr onun içində şüreş eləyələr, ya gedələr bir xarici ölkə ilə buralar işbirlik eləyələr. O yüzden Xamenei və o fikir otaqları İranda fikirləşirlər daimən ki, bir cür pluralizm, saxta pluralizm. Dərvaqə İranda gərək ola, bu onu vura, o bunu vura bilmirəm, bu orada dura, müxalif halətində, opozisyon halətində. Və bu səfərdə, xob, mən o dəfə də danışdıq bunun üstündə, bir çox axmaq opozisyon xaricdə oturub və bir axmaq İran şəhəri həm xaricdədir, həm İranda ki, bunlar Azərbaycanla çox pis şey edirlər, rəftar edirlər və bu baykot usulən xaricdə və bu fars mediasında. Gördünüz də oradan da, bu məsələ vəxti bu prezident seçimlər gəldi qabağa, Bu media başlamışdılar, Azərbaycan zindanları, məhbusların, zatların hərdən göstərdirdilər ki, vay baxız Azərbaycan, sizin başınıza nə gəlir, sizin məhbuslarınız var, sizin bilmirəm, məsələniz var. Amma bundan qabaq bunlar bu işi görmürdülər. Ələn da çox sakit halətdə, çox belə aşağı səviyyədə bu məsələni tərh edirlər. Yəni, göstərdirlər ki, vaqən məsələləri var Azərbaycanın. Bunda bizim məsələmiz budur ki, hakimiyyət çox huşlu eləyə bilər hərdən rəftar eləyə. Yəni, deyək ki, xeyli xo, Azərbaycan bizdən küsüb, çoxdandır da bizdən küsüb. İstəmir bizdən, bizə iştirak görsədə, istəmir bu seçimlərdə gələ, özün görsədə, səs verə və xoşbəxtanə onların tərəfindən
مثلا اپوزیسیون خارجده و داخلده آذربایجان سایمونلار آذربایجان دو جون چکی مثلا گریه ایندی نه یخصده که بیز آذربایجانی کتودا کجا آموزا و اونا دیگه که یاشاسن آذربایجان بیلمیرم بیز سنگون مسی حتما ملی الیجیخ ملی یعنی آذربایجانا برجیخ بیلمیرم Urmu Gölü ehya olacak, bilmirəm, ana dilüz, bəhbən, nə gözəl dildi, belə şeylər. Və burada da, yəni, yenə o şey, mən istəyirəm, sizə deyəm, kanibalizmi, digərxari, yəni ki, sən başqa qüvvələri gərək yiyəsən, ta diri qalarsan. Və Azərbaycanı istəyirdi yiyən. Hələ, yəni, bu seçimlər ki, bir gün mən baxırdım, biraz bir an uyana, çox soğuqdi, çox sakitdi. Dünəndəki şey gedib şeyə, dəvaqə, Təbrizə, fizikiyan, görürsünüz ki, genə cəmiyyət... Sıraha günləri. Bəli? Sıraha günləri. Yəni, cəmiyyət o qədər ki, intizar gedirdi rejim tərəfindən, orada yığışmayıb və sayları o qədər dəyi ki, bunlar bəkləyirdilər. Və bu özü bir yaxşı xəbərdir ki, və o şuarlar ki, Azərbaycanlar o hətta mitingdə verdiler ana diline ve Azerbaycan kızlarına göre. Bunlar hamısı yaxşıydı ve görsədir ki, dəvaqa Azerbaycan çok ayıqdı, çok dəvaqa havası var ve bilir ki, gerek yeyilmeye, yani rejimin tarafından, hakimiyetin tarafından. Bu benim nazarımda çok önemlidir ve bu kanibalizm ki, çok meydan açıb özünə genə və istəyir bir cür saxta pluralizm ya kesrətgirayı dər vaqə yarada. Görürsünüz, Azərbaycanı uta bilmədi. Qadınlar da burada və cavanlar da önəmlidir. Onlar da çoxları təhrim elədilər. Həm zindan içindən, həm xiyavanların içindən və dedilər ki, biz o qanlar ki, tökülüb iki il bundan qaba xiyavanlarda, bunlar hələ silinməyib, bunların təsiri hələ qutarmayıb bizim üstümüzdə və biz travmatizəyik dər vaqə. Nəcür ola bilərsən, bizim qanımızı tökəsən, bizim cavanlarımızı öldürəsən, qadınların gözlərinə vurarsan, orayı öldürəsən, sonra da gələsən bir dənə seçim qoyarsan, bəhbə, hər şey normaldir, təzədən gəlir, bizə səs veririz, biz məşruiyyət qazanaq, gedək beynəlxalq ərsəsində biz işləyək. Fərux xanım, bir məsələ də var bu, yəni fəqat Azərbaycan açdı İranda. Hər zaman bir işi var, hətta 60-cı illərdə, məsələn, o sol təşkilatların içində onların, hətta rəhbəriyyətində olanlar illər boyu milləti təşkil edirlər sandığa və təbiətən Xameneyə namə yazanları vardı və ya hətta bir tədad cümhuri xalqlar vardı ki, səltənət tələblərdən bir tədad orada vardı ki, təzə olublar cümhuri xalqlar. Yeri gələndə bunlar deyirlər ki, biz gələ müşahişətimiz olur və başqa bir sesənətli ortaya qoymayırlar, ya özləri həddə-həd, eşikdə olan opozisyon və içərədə olan nirular da hakimdə. Yəni, hakimiyyət əgər bir zamanlar bir tədad özündən olan niruları da dişləyibdir, ısırıbdir, incidibdir, qoğulib, bir məqsədə onlardan qan alır, ət alır, tərbih olub, kökəlibdir. Ya elə bu dəcərxarı deyim, ya hələ xodxariyə də gəlmişdi, öz nirularını əldən verirdi. Onlar da bir daha görüyor ki, səhnədə olaylar və nəhayətən deyirlər, məsələn, mən rəy verəcəyəm, amma rəy verməqə mən təşviq eləməyəm. Bir tədəbdə eşikdə vardılar, bunlar deyirlər ki, biz rəy verməyək, amma onlar ki, rəy verirlər, ehtiram bayılıq. O yüzden Azərbaycanda İran siyasət alanından deyə bilirəm ki, mərkəz təyin elədədir siyasət, yəni o zəmin, o bəstər ki, rahli hər zaman Azərbaycanda da bir qeş ya bir kəsim olubdur ki, bunlar da hakimiyyətin deyə bilirəm ki, o ikinci əliyə çəkən həm də suqdəsi doğum bir siyasətçi kimin əlsiyə gəlirlər və həyəcan çalışırlar topluma təzviq etsinlər və o əsli həyəcanlar və əsli o şuur, şoq və o Güney Azərbaycanın, deyə bilirəm, militant qüvvələri xiyabanda ya diskurs olaraq, söyləm olaraq gəncliyi olsun, azadçılıq olsun, ədalət olsun ya istiqlalçılıq, otonomi belə bir hal-həvanı yaradan insanlara təbiətən qeyri-müstəqim də olmuş olsa hədəf alırlar bu məqsədlərdə.
اصولا بو جریان یا بو تفکر که ایران رژیمی دردیلدن دردیلر پرزیدنت سسچیلری اولسون یا مجلس پارلمان سسچیلری اولسون شهر شورالاری بیر بالاجا مستثنا دون مسئلهدن بو فضالارده بله بیر سیاستی قاباقه آپارانلار اگر گیوم آرازنده دسن دورناق آرازی سیاستی ورزیلی قادون قویلار sizin baxışınızı istəyən bilən, belə bir cəryan buna necə bir gələcək mi təsəvvürsünüz siz? Ya usulən aya stratejiləri var bunların, bir ofuqları var, bir baxışları var gələcək Azərbaycanda. Yerlə belə bir fərqli bir bir mövsəmdə gələcəklər, yerlə şərait Cümhur İslamı yaradı. Şərait də ortadan qaldırılandan sonra elə bir iradə siyasını da ortaya qoymayırlar ki, özləri bir şərait yaratsınlar. Belə bir düşüncə səbəbən edə bilərsiniz İran sahəsində də buna təhlilci ortaya qoyasınız ki, bunların axır aqibətləri nədir, necə düşünürlər və usulən harada yer tapırlar bunlar? Bunlar hakimiyyənin tərəfindədirlər, millətin tərəfindədirlər, ortadadırlar. Çünki usulən o təriflər ki, vardır cami mədənizdən ya orta təbəqədən ki, məmulən Avropada vardır. Nə klasik, nə də modern bir təriflənəcək. Baxsıq, İranda belə bir məsələ bizə də kiçidən, o yüzden siz bu kəsirmi necə düşünürsünüz? Təbiyyətən sabahlar infalatı nəticəsi məlum olacaq ki, nədə 4 il millət əsirdir sıfralarına görə, çörəklərinə görə ve hesablar ki, vardır bu Urmu Gölünə etirazlar ki, nədə olacaq tutuklananlar Azərbaycanda davamlıdır, hər gündə biz videolarını görüyoruz. Siz o kəsirmi necə təhlil edirsiniz, necə təhlil edirsiniz və necə bir ayəndə olaraq təsəvvürsünüz? Yəni, baxışları vardır, yoxdur, siz necə təhlil edirsiniz? Buyurun. Məhul bəy, mən sizə keçən seyirdə danışdıq bunu məsələnin üstündə. Dedim ki, bir toplum eləyə bilər öz boğazın kəsə hərdən. Bir toplum eləyə bilər ki, özün köləliyə məcbur eləyə. İran toplumu usulən 57'de, yani o inqilabı bir istilah İslam'dan sonra, demek bu təhlükəli biz mürtəkib olduq. Yəni ki, hələ mən onda məsələn 9 yaşımdır ya 10 yaşımdır falan boş deyil, boş veririz. Kullan cəmiə, yəni o toplum öz, vaqən öz boğazını kəsdi. Yəni özün köləliyə məhkəm. Özləni elədi, yəni özü sağına qəsdi. Yəni, vəqti siz səs verirsiniz vilayət-i fəqiyə, vəqti siz gedirsiniz, rəy verirsiniz və əsəl xəbəriniz yoxdur vilayət-i fəqiyə nədir və bu şahın günahıdır. Yəni şah, o rejim ki orada var idi və aydınlıq gətirməmişdir. Sən Xumeyni niyə gizlədirsən? Ruhaniyyəti, o mallaları niyə gizlədirsən? Bunlar gələr çıxalar meydana, bunlar gələr çıxalar media, televiziyaya, orada bəhs eləyələr və sonra millət bilər buranın savadı nə qəddi, millət bilər bunlar nə qədd ziddiyyətləri var insan hüquqları ilə, qadın hüquqları ilə, hər şeylə. Bu məsələ, dəvələ 45 ildir biz bunu hər dəfə tikrar edirik. Mən heç vaxt rəy verməmişəm, bəli, çox millət söylənirdilər dəvələ, çox vaxtlar, məsələn, Xatəmi dövrəsində, Ruhani dövrəsində və istəyirik ki, da siyasi qudrəti ələ gətirək, ya istəyirik bu təzaddan biz istifadə eləyək, bunların içində bir təzad var. Və o təzad çıxıb meydana, ey vay, biz gərək gedək bu təzadı, indi istilah, siyasət vərzi bu qolu siz eləyək. Və dedim o dəfə də tərəf gedirdi, Ruhaniyə rəy verə yazmışdı ki, mən biz gedirik siyasi qudrəti ələ gətirək. Yə, vaxtı üç dəfə soruşuram, bu siyasi qudrəti hardan ələ gətirəcəksən, kim sənə bu siyasi qudrəti verə, Ruhani verəcək. Hal, inki bu görsədir ki, tərəf bilmir, state kimdir, government kimdir, hükumət kimdir, dövlət kimdir. Və dövlət icazə verməz əslən bir hükumət gələ və onun sözün qulaq asmıyor, ya onun meylinə xəlaf gedə. Vəziyyət indi də belədir. Yəni, baxız Azərbaycanda da vaqiyyəti, əgər istəsək baxaq, iki dənə xət gəldi meydana. Mən adli adamlarla işim yoxdur. Yəni, iki dənə xət gəldi. Bir xət elə heç fərqi yoxdur, heç bir tübdə və əksəriyyətlə. Ki, əvvəldən Cumhur İslamiya də vaqı baş aydılar, çox belə köləliyə getdilər hətta. Və onun mənviyyatı hər nə oldu, Fərrux Nigahdar əlan da oturur, deyir, mən rəy verəcəyəm. Bilmirəm, çoxları var ki, hələ də deyirlər, gəlir səs veririz, bizdə bir bu unsur cümhuriyyəti biz gələ qoruyaq dərvaqə və bu hakimiyyəti dala oturdu. Halin ki, vaqiyyət bir ayrı şeydir. Hakimiyyət o ilandı, o ecdahadı ki, kanibalisti sizi yeyib. Hezbi Tudani yedi, əksəriyyəti yedi. Azərbaycanda iki dənə xət çıxdı ortaya.
bir xətt müqavimət xətti idi. Milli hərəkət bəyanıyasını oxuduq burada ki, təhrim etdi və dedi ki, bu məşruiyyəti biz sizə verməyəcəyik. Burada orada bir şeylər paylaşdılar, danışdılar, yazılar çıxdı eşiyə. Yaxşı idi bu ki, dəvaqa adam görürdü ki, hər kəs nə mövzədədir. Və o müqavimət xətti, mən mərdumla işim yoxdur, milli hərəkət də ki, içində dəvayı çərdədi işim yoxdur. Vəli, onlar ki, məsələ, özlərini ziyarlı dəvaqı bilirlər. Çoxları mənim nəzərimə dəvaqı köləli xəttin qabağa qoydular və o tovcih ki, hakimiyyətdən biz bir dənə tüh də məsələ qopardaq, okeydir və bunu tovcih eləmək də əlbəttə çox sadədir İranda. Bir təzad var, bir fəza yoxdur, biz gələk bu şiqirək, İran şəhərlilər bizi yiyəcəklər əgər ki, məsələ bu fürsət də bizim əlimizdən çıxa. Halin ki, müqavimət xətti də var ki, biz də burada onun üstündə, Günas TV-də onun üstündə dərbağa danışır və içəridə də onun dərbağa həvadarı az deyil. O da bu xətti ki, sən öz boğazını kəsə bilməzsən bundan artıq. Yəni, əgər Azərbaycan bebirlər il bu küsüb, özün dərbağa geri çəkib və istəyir ki, özün şeyliyə inkişaf belə, bir diskurs ortaya qoya, ideolojisini dərbağa təmizliyə, seyqəl verə, bunun haqqı yoxdur. Bir dənə onlar fışqa çaldılar, biz atıraq meydana. Çünki mən bilirəm sənin mahiyyətin nədir. Və sən mənə rahat eləyə bilməzsən çəkəsən meydana hər şeylə. Və bu da bu söyləm də mənim nəzərimə elə o müşkili var ki, İran şəhrini fəqət görür. Yəni, hazırdır bu hakimiyyət qala, vəli məsələn İran şəhərlər təzif olurlar. Hazırdır bu hakimiyyət bu istismarı edamə verə, vəli İran şəhərlər bir az məsələn təzif olurlar. O şiəçilik, məsələn, bunlara o cür təhlükə gəlmir nəzərlərinə. Ya bu qeyri-demokratik vəziyyət onların nəzərinə təhlükə gəlmir. Ya dedim, bu tökülmüş qanlar ki, xiyabanda hələ var, silinməyib, hafizədən silinməyib və mədlət traumatıdır arvaqən. Bunlara əhəmiyyət vermirlər. Bu bir cür küsməkdir. Ya onlar ki, hətta indi müavimətdən danışırlar. Vəli o zaman ki, məsələn, cavanlar xiyabandadırlar, çox rahat deyirlər Ağurat-ı Batmanya. Yəni, biz yadımızdadır, siz də yadınızdadır, biz burada Günas TV-də, mən edim sizi düz, Əhməd Ubali idi. Nə qədər biz bu məsələnin üstündə danışırdıq ki, qadınların haqqı, hüquqı gələk müdafiə, dərbağa biz eləyək onlardan, cavanlardan biz gələk müdafiə eləyək. Və hər halda bunu çox təşviq eləyirdik da. Amma vaxtı sən deyirsən, Ağurat-ı Batmanya ehtimalı var ki, bu bir cür infialaşı ola. Der var muntəhi ola nəhayətdə və müqavimət digər hər məşə bir halətdə özün buruz verər, bir halətdə zuhur eləyə və o yer ki, hakimiyyət yaradır və sənə fışqa çalır, deyir, gəh, oyna, o yer mənim yerim deyil, o yer müqavimət yeri deyil, o yer dəvaq mübarizə yeri deyil. Vəli o yerlər ki, məsələn, cavanlar yaradırlar, qadınlar yaradırlar, qeyri-fars millətlər yaradırlar, o bizim meydanımız ola bilər, öz piş şərtlərimizlə, öz söyləmimizlə, öz diskursumuzla. Bu mənim nəzərimə iki xət ki çıxdı meydana çox gözəldir və göstərir ki, bir radikal xət var Azərbaycanda ki, həm şiəçilərə yox deyil, həm İran şəhərçilərə yox deyil və ümid bağlayıb Azərbaycanın öz diskursuna, Azərbaycanın öz cavanlarına, öz qadınlarına, öz millətinə və dərbağa otonomi siyasətin qabağa aparır. İstəmir ki, dali otura otonomi siyasətdən. Yəni, eləyə bilməliyik biz de belə qabağa gedək və sonra bizdən bir belə daliya çəkək özümüzü. O yüzden mən bunu bir dəvə fəal müsbətə tuturam ki, iki dənə xət gəldi meydana və biz bildik ki, müqavimət eləyən adamlar güclüdürlər, həm dildə güclüdürlər, həm yaxşı istilər, argumentlər ortaya qoyurlar, istedilərlər ortaya qoyurlar, həm özləri inanırlar ki, Azərbaycan toplumu o, bəstələ nə deyərlər, dərin yerlərində, əmaqda çox etirazı var, çox mübarizə aparır, çox müqavimət edir. Vəli meydan yoxdur ki, o səsin dərbağə, səs şeyliyə, eşitdirə bizə və hakimiyyətə feylən. Amma ki, özün rahlayır, özün amadə edir, özün hazırladır.
ki bir münasib vəziyyətdə öz hüququnu tələb eləyə. Bu mənim nəzərimə çox müsbətdir. Və dedim, o biri xəttə ki, bağın mümaşatdır, sazışdır və inki hər nə Cumhur-i İslami deyə fəqət əgər hətta bir zərrə, istəyirə bu qolu özləri deyir, rozənə, bir rozənə görsədələr, biz gələrək başından girək o meydana və bu qolu bir nəfər dostlardan dəlik deşiklərdə, bunların dəlik deşiklərində də var, biz oynayaq. Yəni, o meydan ki, ola səfarayı, ola mən çıxam öz sözümü deyəm, öz nəmayəndəm gələ ortaya. O da öz sözünü danışsın və əmniyyəti canısı olsun. Bunlar yoxdur və o iddə ki, çox mühafizəkardırlar. Onlar tərcih verirlər ki, bu dəlik deşiklərdə oynayarlar. Bu yaxşı misalidir, təmsilidir. Hər halda bu məsələ budur ki, mənə dəvaqa biz biləx ki, bu ilan, bu icdaha ki, kənibəlistdir. Yeyir, hamını yeyir, hər nədir ətrafında var yeyir, çün özü təhlükəyə düşür, eləyə bilmir, özünü reproduks eləyə, baş tolid eləyə, eləyə bilmir toplumun əsaslarını hifz eləyə. Toplumun əsası nədir? Cavanlarıdır, ekolojisidir, təbiətidir, sirvətidir, mədənləridir və inki sən bu millətlərdirlər ki, orada yaşayırlar. Bu əsasları münhədəm eləyib bu 100 ilin ərzində və bu 45-in ərzində bəxusus. Yəni, münhədəm eləyib və indi başlayıb hər nəminə ki, əlinə gəlir yer, ya öldürür, o da bir cür yeməkdir. Sən vaxtı ayları öldürürsən, biləm, əsra pənahını öldürürsən, hədis nəcəfini öldürürsən və bu uşaqlar ki, ayrı şəhərlərdə, başqa şəhərlərdə öldürdülər. Bunlar yəni ki, sən yenə kanibalistik rəftar eləyirsən. Sən hər kəs ki, yaxınlığa gəlir, onu utursan. İstəmsən ona müstəqil bir həyat qayıl olasın. Yəni ki, bunlar bu uşaqlar nə istəyirdilər? Müstəqil həyat istəyirdilər. Otonomi, qadın olaraq, cavan olaraq, bir ayəndə olaraq, iqtisadımız bir otonom iqtisad olaraq ki, vəliyə fəqihə vabəstə olmaya, asılı olmaya. Bunları hamısını bunlar utublar. İndi qalıb ki, öz quyruğun dişləyirdi. İndi görür ki, vəziyyət beynəlmələr çox pisdir. Deyir ki, xob, ayrı qüvvələr vardırlar. Məsələn, biz lorları da bir imtiyazla çəkək ortaya, Azərbaycanı da çəkək ortaya. Və bilirsiniz ki, bu vəziyyət hər kəs gələ. Suriyədən buralar çıxan dəyərlər, Lobrandan buralar çıxan dəyərlər, Filistindən çıxan dəyərlər, bilmirəm. Yəməndə 100 min adam ölüb bu rəqabəti məntəqənin üstündə. Həm İran müqəssirdir, həm Ərəbistan Suriyə, vəli çoxu İrandir vaqən ki, təhrik edir zaman məntəqəni. Və bu de, vəqti sən bir belə təvəhumun var fikri deyirsən ki, bu rozənə, qolu özürüz ki, mən sən burada rozənə görmürəm vaqən. Bu rozənə açılıb biz gələk gələk meydana, o əsli siyasətlər yerində qalacaq, heç kəs onları dəyişə bilməyəcək. O yüzden ben fikir edirəm ki, bu rejim ayəndəsi çox pisdir. Əgər getməyə, dəvaqı bu İran adlanan ölkə, bəndən gedəcək bir cür bir təhər. Bəli, nə cür pişmini edə bilmərik ki, indidən. Amma bu eləyə bilmir özünü baş tolid eləyə. Bu bir vaqiyyətdir. Biz gələk bunu qəbul eləyək. İqtisad çox pis vəziyyətdədir. Millətin durumu çox pis vəziyyətdədir. Və umutsuzluq çoxdur. Yəni bu cəmə ki, toplum ki, umutsuz olur. Üstəyən, Furuq hanım, baş tolid kəlan şəkildə deyirsiniz. Bəzən bir hükumətin baş tolidindən söhbət eləyəndə, yəni özün update etməkdən söhbət gedir, özün yeniləndirməkdən söhbət gedir. Özünə nəfəs, qan bağışlamadan söhbət edir. Bu, kəlan şəkildə sizin mənzurudur. Bəli, nəfəs bağışlamaq, siz qəşər söz dediniz, nəfəs bağışlamaq, yəni ki, siz gələk beynəlmələrdə ticarətiniz ola. Siz gələk bir nəfə sərmayə... Bəli, sinə baz verəsiniz Rusiya, baz verəsiniz məntəqədə, terorizmə dəstək verəsiniz ki, burada siz işarə edəsiniz. Mənzurum o da ki, qısa müddət, yəni uzun müddətdə bir hükumətə təbiətən kəlan şəkildə bir bir yoxsulluqdan söhbət ediyoruz biz. Yəni, hakimiyyətin özünün yoxsulluğundan ki, bu keçdiqsən özü-öz üstündən çalmağa gedir. Özü-özün yey, qırağı yey, etnikləri yey, deyilbaz millətləri yey, müəcəlisi yey, qadınların hüququn verməyələn illər boyu 45 ildir bölünəri hicab icbarı, bölünəri genə hicab icbarıdır, məcburi icbarı örtükdən söhbət gedir. Bir tərəfdən İşçilərin vəziyyətidir, təvərrümdən söhbət edin, riyalın ərzişinin, İran pulunun dəyərinin düşməqindən söhbət edin. Yəni, kəlan şəkildə siz buna işarəsiniz. Amma qısa müddətli və taşdik olaraq hakimiyyət vəziyyətən
özün de böyle Suediler renoveri edir, özün termin edir, özün yenilendirir, bazı tazı edir ki, bir dənə yenə də bir 5 illik planı eləyə bilsin, özün hazırlasın. Və bu, nə deyirlər, bu köpücə aldatmaqlardır. Yəni bu, siz təsəvvür edin, bir nəfər ki, onu sən mənzil seçkilərinə yol vermirsən, birdən-birə səlahiyyətin, səlahiyyət verirsən və çalışırsan ki, bu söyləm yaradırsan ki, deyəsən ki, bəli, mən bir Azərbaycanın əliyləm, ki, ittifaqən onun həlqəsi əksəriyyəti İran şəhərləridir. Bunu, bu, bir şəkil var, bir video çıxıb, bir təsvir vardır ki, Seyid Həsən Xümeyni Pezeşkiyanın əlindən yapışıb. Yəni elə bir sürey onu, çatçala otağa çox pis mənzərədir. Yəni onun o təşəxxüsü, o gələcək prezident, bir prezident ola bilər, yəni bir qüvvə, bir varlığından söhbət edir, yox şəxsiyyət olaraq. Onu o cür qumaralayırlar. Bağın keçmiş Şərqi Azərbaycanın məclisdə olan, parlamentdə olan nümayəndəsi deputatının mən onu ittifaqdan ələmdən vallandan söhbətində dedim ki, bu çox münzəcir xonəndə bir şərait idi ki, o pezeşkənə yaratmışlar. O siz buyurdunuz söhbətlərinizdə ki, Biden biz nə Amerikada yaşayır, amma adam deyir ki, bu nədir? İşte prezident olar, dil ağzı söz tutmayı, ondan sonra fərdi bir vəziyyətdə. Dəyiqən Pezeşiyana da elə bir təqdir ortaya qoyulmuşdur. Şimdi mən televizyonda o videonu görəndən sonra dedim, baxın millətimiz görsünlər ki, vəziyyət necədir. İttifaqən ələmi keçmiş parlament nümayəndəsi Şərqi Azərbaycandan. O da bu məsələ rəhbərini göstərmişdir, rəhbərini bildirmişdir, yazmışdır ki, bu vəziyyət mənə çox öyrətdi ki, Pezeşiyanın dövrəsini kimlər alırdı. Yəni, əgər biz bir tərəfdən İran şəhərləri ki, eşikdə vardılar, bunun türk olmağına görə saldırırlar, rəsanələr, səltənətlərlər, hətta İran International başqaları da çalışırlar ki, məsələn, Pezeşiyanı, hətta o deyil, türk kökənli olduğuna görə, Azərbaycanlı olduğuna görə də təxtə etsinlər, yəni o məcradan da bunu vursunlar. Bir tərəfdən görürük, İrandan o ki iş əlindədir, o ki karguzarı rejimdir, zərif kimindən. Çünki məsələn gəlir Ərdəbildə stadionda söhbət edəndə deyir, bura müqəddəs Ərdəbilin şəhəridir, bura Məcnunzadələrin şəhəridir. Bir tez gənclər deyir, bəli, bura Əli Dayının şəhəridir, futbolistin adını çəkirlər. Bir tərəfdən hamı deyir ki, yaşatsın, o özü qəyd edir, yaşatsın İran. Yəni yaşatsın bir türkü loğətdir, onun pəsvəndində İran sesi və görüyoruz ki, belə bir vəziyyətdə, belə bir təəssüf var vəziyyətdə. İran rejimi çalışır belə bir möhrələrdən istifadə edir. Fəqət işarə edəyim ki, bu oyun ya bu sirk ya bu hakimiyyətin belə bir reaksiyonları indiyə də aid deyil. Ruh xanım, o yüzden ki istedim, bilmiyorum siz bu nəzərdəsiniz ki, bir təfkik olunsun ki, kəlan şəkildə biz hakimiyyətin istehsalından, müstəhsəl olmağından söhbət edir, yox, dağılmağından söhbət edir, yox ki, bir prosedur başlanıbdır və bu həddəqəlləri ki, millətlər iki İranda yaşayırlar, onları ələ gətirməyirlər, həddəqəl hüquqi bəşəri sahəsindən tutaq, ekoloji sahədən tutaq. Siz bunu ümumi bir İran rejiminin çöküşü tərif edirsiniz, ya qısa müddətdə bu eləyə bilir, bəhrə apara bəzi savaşlardan bəzi o sərmayə güzarlıq ki, eləyə bilir terorizmə, bəzi dövlətlərə və eləyə bilir məntəqədə Zəngəzurda belə eləyə bilir bu 85 milyonun iqtisadiyyatın tavırsın Çinlə alverə getsin və siyasi olaraq əlaltı olsun Rusiyaya və bu balaca fazələrdə eləyə bilirsin özün tərmim eləsin. Siz bunu qısa müddətli bir tərmimə də qayılsınız ya bu onu başarmıyor. Çünkü esas edelim ki, nəqiz olar bizim tərbimizdə. Yarın bugün açıq görək ki, biz eşyanın ərkiyə gətirməyi bir zaman iki xorda tərəkatı, bir zaman məsələn fraksiyona mənatılıq borçneşi, bir zaman məsələn bəzi bazələrdə hətta əqəllərdən də söhbət edəm yox. Dərin hakimiyyəti çalışıbdır ki, bir işləri görsün. Siz bunu necə tərif edirsiniz? Yəni, qısa müddətli hakimiyyətdə bu qabiliyyət var bir özün tərmim etsin, ya belə bir qabiliyyəti də sizin təsəvvür edirsiniz. Bakın ben fikirlerim ki Cumhur İslami, Kore Şomali'ye bakın zaten. Hala da var da iş başında diyor ahmak prezidentleri ve Çin mesela onların rabetiye girip bilmiyorum Rusya hatta Putin gitti orada
Yani bu devletler de vardılar ki şayet millet vakan aç da kala. Veli bunlar ayağızda özlerini saklayabilirler. Sudan elen bakız mesela cengi dahilidir resmen orada. Millet avara kalır. Yani o hükümet iş başındalar. Yani böyle şeyler bastolik demezler. Elen İran vaziyetine ben bastolik demirəm de. Yani ki sen nefti satırsan, biraz verirsen avana ansarva, biraz sadaka verirsen bazı akşarra ta onları sakit saklayarsan, o şureş diyorlar, o usyan ki toplum şayet ona el vura, mesela onun kabağını tutarsan. Bastolid manayı ciddisi budur ki sen eğer bilersen özü yeniştirersen, eğer ucuz ki siz de buyurduğunuz iktisadı genişlersen, genişler diyorsan, inkişaf verersen ve eləyə bilərsən ki mesela medeniyeti toplumda yuxarı səddə aparasan. Yani medeniyet İran'da, ahlak İran'da ya o culture, kültür İran'da tamam subut vəziyyətindədir. Ve bu hop iqtisadla rabitədədir. Yani millet birbirine güvenmir, heç kəs heç kəsə kömək eləyə bilmir ya istəmir eləyərsən. Ve bir cür istilah o vaziyette hapsi var. Cengi hem aleyhine hem de hamı birbirinden savaşsınlar, hamı birbirinin aleyhine olsunlar. Yani hakimiyet bundan nef aparır, muntefe olur. Çünkü eğer hamı birbirinden savaşa, hop gerek biri bir tane Leviathan gele o işte otura hapsın şeyin deyirəm, hapsın o temsil, hakimiyetin temsil eləməğini deyirəm. Gele o işte gele otura, ya xeyli hop istiyorsunuz savaş olmuyor, istiyorsunuz siz çöreğe bir haddi ağırlara yetişiyorsunuz. Gelen bana güvenesiniz, iktidarınızı bağışlıyoruz bana. Ve bu işti ki, bu işti ki, bu hakimiyet elleşir ki toplumundan eliye. Yani hamını hamıyla savaştıra, hamını birbirinin canına sala ve koymaya bir müstakil siyaset, neçe tane müstakil siyaset hatta bu ülkede kabağa gider. Bu da genel kanibalizmidir ki, elleşir özün, der vaga bu üstte saklıya ve toplumu bir istilah emniyet verir topluma. Benim nazarım usulen budur ki bunlar baş tolid o mana iqtisadi da, o kültürel mana da, bilmirəm, intelektüel mana da vaqan İran özü çok pis vəziyyətdədir. Baxız Mustafa Malikyan var idi ki bir dənə bir istilah dindar adamdır, yani dini var idi, Müslüman idi. Ama çok böyle revizyonisti bakışlar ortaya koyurdu. Yani istirdi tecrüde nazar ile İslam'da ve Şia'da, aslında çok şeylerde. Bu bir defa gayet dedi, bana vatan önemi yok diye aslında. Eğer deyorsun sen gerek İran'ı çok istiyorsan, vatanperest olasın. Bu vatan, eğer bana vatan olmaya, eğer bana emniyet vermeye, eğer beni uşağımı sağ saxlamaya bilmirəm, xəstəxanası mesela uşaqları öldürə bilmirəm, millət tökülə xiyabana, fəqirdirlər, heç zatları yoxdur. Bu mənə bu vətən, vətən də istibdad mənə vətən gətirməz ki. O yüzden der vaqe o filsufudur ya her nəminə roşan fikir dini deyirlər ona. O düz söz danışır. Dedi İran, İran olan deyil. Ta zaman ki bu istibdad, yani velayət-i fəqih, beynindən gedər. Və bu da baş tolida der vaqe zərər vurur. Yani vaxtı bir hakimiyyət var, onun işte, mesela hükümetin üstünde, başının üstünde bir dövlət durur ki, üç tane, dört tane vizarethananı tutup eline icazə vermir aslan. Bir nəfər bir ayrı strateji ortaya qoya, bir nəfər bir ayrı müstəqil düşüncə ortaya qoya və hamını təhlükəyə salıb, hamını və hamıdan artıq təbiəti belindən aparıb bu məntəqədə. Və cəng salarları təqviyyət edir hər yerdə. Bu hükümet bu de bana baş tolik değil. Bu biz çok danışmıyoruz. Təxrib değil, bu taraj değil, bu talan koymak değil, bu qarət değil. İqtisad odur ki, sen düzəldəsən, sen əsas qoyarsan bir topluma və kesrəti de var o pluralizmi həddi əqəllərdə hətta sən elə bilərsən təhəmmül eləyəsən. Mən yox, mən inanmıram ki bu hakimiyyət eləyə bilə toplumu, milleti. Vaxtı düktürürler, der o yüzden öldürürler. Ay pizişkiyon bundan danıştı. Ne kadar hotkoş çok odur. Ne kadar düktürürler, muhacirat edirlər.
نه قدر بسلا دارو مسلسی مثلا مملکت ده وضعی خراب دی مافیا اوتورو بستونه فلان بلار بی شی ده که واقعا بیر حکومت الیه بیره بونو دهشه یعنی بیر چوخ درین درین و بیوک حالت ده دهشیدک لازم دی و بر ملت استیر یعنی توپلوم استیر بونی ولی حاکمیت ده و حاضرلیخ و آمادلیک یخ دی و بو روزنالر بو دلیه دشیلر بلار یول گرسده بیلمز بلکه فقط بیزی انحرافا چکیر و بو بستلا کنیبالیسلرین عمرون ازادر بروز Çok, çok sağ olun Doruk Hanım. Teşekkür ediyorum hanımefendilerimiz için canlı yayınımızdan bizimle ilişki olduğunuz. Gelen hafta gazeten bu sapta seçicilerin de neticesi ve beytin tersinin de göreceği neler baş verildi. Bizimle kalın. Gelen hafta bir daha sizinle olacağı halledeceğiz.